Aleyküm dünya Azerbaycanlıları. Bayramımız hamımızın bayramı mübarek. Bayramımızın. Eybi o. İçerimizde olan hainler de. Ne baksa gelerler düz yola. Hamımızın bu bayramıdır. Şimdi hayanet. Valla Babek'in dövründen kabağda. Bu hayanet Azerbaycan'ın tarihinde öyle bir. Ama yalan danışmıyor da. Başka devletlerin de tarihinde olup hayanet. Ama bizde nasıl birisi çok alındı da. Eybi o. Yaxşı olar. Gede indi önderimizi ziyaret edeyim. Ama ben düz başa düşün. Ben birinci o yolu bizim için o yolu salmış Novxanın kendine. Baxo, baxo. Bəxtiyar Kerimov'u da ziyaret eləməliyəm. Dua oxumalıyam. Şəxsən 15 dəqiqə onunla mənim ancaq tanışdığım olub. Daha doğrusu onu çağırtdırmışdılar. Mənə biraz qulaq burması versin. Oğru Novosibirski türməsinin Ubinka 10. zona tubiklərin, vərəmlərin baxırdı, vərəm deyil, prosif vərəm adıyla gəldi də. Uzun söhbətdir. Boşun, mənə ama yola salıb Kritiya Novosibirski türməsindən şeyə, İrkutskunun Ubink, Tulum Kritiyasına. Bu mənim 3. Kritiyam idi 8 il ərzində. 5 Kritiyansı keçirdim. Bax o, çox qızıl insan olub. Görürsünüz ki, Novxanı kendine de yolu çekip, görürsünüz ki, heykəlin də qoyulmağında iştirak edib, önderimizin heykəlini. Bəli, Məmməd Əmin Rəsulzadənin. Baxı, bura çörəyi də gətirib taxılı, Cavanşir, oğru, Yasamal, Cavanşirlə birlikdə. Heydər Əliyev taxıl keçirdə bilirdi bu da. İndi hər şey elə zırlayırlar, qırlayırlar, bir dən Heydərin adına tə. Olmaz e? Heydər Əliyev yaxşı hökuməti zəbt etdi. Moskvanın köməyiyle. Bəli. Okupasyonlu vlas. Lazım deyil. Her şeyin öz təhri var. Gedek bayram gündür. İstəmirəm heç gəl. Qanqaraçılıq edək. Gedek Bəxtiyarızı da ziyaret edək. Gedek Ulu Öndərimizi ziyaret edək. Ulu Öndər deyəndə ki, Demokratik Respublikanı quranlar. Vaxt gələcək. Bak Əli Əliyev. Mənimlə dostluğu var da. Mənim də dostluğum var. Deyir ki, Məmməd Əminin gün gələcək heykəlini bizim hakimiyyət şeyə qoyacaq. Nə bilim o Dağüstü Parkda ən yuxarı. Lazım deyil qardaşım sən. Lap yuxarı orada ana, hamımızın anası Tomris ananın heykəlini qoyarsınız. Babəkin də heykəlini mütləq azadlıq meydanda qoyun. Bu Babəkdən yaman qorxulur. Qılıncınla olsun. Tomris ana da qoy qılıncınla olsun. Amma Məmməd Əminin isə heykəlini kompleks qoyun. Lazım deyil. Kompleks o şəkildə olsun. 5 nəfər oturan yerdə Məmməd Əmin də arxadan onları qucaqlayır. 5 nəfərdən biri bizim ideoloqumuz Türk turançılıq ideoloqumuz. Hansı ki, bilirsiniz də həm rəssam olub, həm injiner olub, həm riyaziyyatçı, mütəfəkkir, qəzet bıraxıb. Əli bəy Hüseynzadə, Əli bəy Turan. Bir insan olub, mütəfəkkir olub. Bunun ardı gedir ha, ardı ha. Mütəfəkkir olub. Qəzet naşir olub. O boyda 40-cı ildə də Atatürkdən sonra vəfat edib. Atatürklə aralarında mübahisə də olub. Bu da o işlərdir. Canı Azərbaycan Salyanda doğulub. Əli bəy Hüseynzadə turançılığımızın ideoloqu. Bizim öz ideyamız da var. Lazım deyil mənə. Azərbaycançılıq, nə bilim, nə etdi. Pridumut ediblər özlərinə süyünü. Hamı Azərbaycan tərkibində 14-ə yaxın millət və milli qruplardır. Hamımızda bir və axırıncı müharibə də göstərdi. O dəmir yumruq deyənin hoqqasından gedmədi cəmaat. Cəmaat öz beyninə. Ne diyeceğim? Oturan yerden mütləq topçu başop olmalıdır. Bunlar özde bu kompleksin mütləq parlamentin qabağında olmalıdır. Qoy bundan sonra deputat seçilsin. Hələ indiyəcəm bu deputat deyil. Güldürmün özü. Hani əskərlərimizi dünən qətlə yetiriblər. Şahid olub ki əskərimiz hələ parlament ağzına su alır. Çünki o parlamenti Rus təyin edib. Moskva. Mən Rus xalqına işim yoxdur. Rus xalqı mənə o boyda yarımçıq da olsa savadı verdi mənə. Diplomatiya okudum. Haçta düştü tutuldum. Gittim. Ne diyeceydim yadımdan çıktı. Heykel kompleksi orada topçu başı otursun. Koy parlamente her giren deputat oradan kesin. Daha arka kapıdan lazım değil arka bahçeden. Kapıdan buradan kesin. Görsün o cüne Ahıracan bunlar. Mehmandarımız Ahıracan. Semet Bey Mehmandarımız. Ahıracan o generalımız. General Army.
ordu yaratmış. İl yarımı orduyla gönderler elədi. Hemen Qarabağı saxlamışdılar. Almışdılar necə lazımdır. Üç quberniyaya bölünmüşdü Azərbaycanda. Heç nədən dövlət yaradıblar kişilər. İndi ağzı göçəklər bunlar üçün aynə bilim İrəvanı verdi, aynə bilim filan şeyi verdi. Ya, saxla, ya, saxla düşəng var. Siz görə mənim üçün Qarabağ almışsınız da. Qarabağa bir dənə İlhamdan başqa, ailəsindən başqa kim getdi? Ha, bir iki dənə də müxalifəti 30 durdu desə, avtobus elədi, onları da avtobus müxalifəti, 7-ci növ müxalifət. Eyb yox. Yaxşı olar hər şey. Bugün bayram gündür, mən istəmirəm zilə çıxıb. Eyb yox, uşaq pulu da veriləcək. Mənim böyük hörmət elədiyim Əli İnsanov o günlərdə qəşəng çıxış elədi. Ancaq deyir ki, gəl xalqa sığın. Ay Əli İnsanov, sənə qurban olum. Sənə böyük hörmətim var. Yaşıva, başıva, hərəkətvə. İş onda deyirək 14 il. Məndən də çox oturub həbsanında. Yox, o necə lazımdır oturub. Və ziyalıdır, həqiqətən ziyalı. Burası deyir ki, bu İlhamı indi sığın deyir xalqa. Ay İlham bundan sonra sığına bilər xalqa. İlhamın indi axırıncı sığınacaq yeri Türkiyədir. Valla ən yaxşı yoldur bu üçün. Rusiyaya sığınsa onu xosunbay eləyəcəklər, öldürəcəklər. Varın dövlətini də onsuz da əlindən alıblar. Bunun axır yolu da Türkiyədir. Çıxsın, getsin. Bax, Tofiq Yaqublu dəfələrlə meydanlarda dedi ki, çıx, get, çıx, get. Günün bir günü xalqın bir... İndi balaca mitinglərdə olsa, xalq qışqırdı, rədd ol. Rədd ola gəldi, çıxdı İlham. İndi günün bir günü cəhənnəm ola gəlib çatacağı. Ən dəhşətlisi odur. Mən ekstrasens deyirəm. Deyim ki, nə bax, cəhənnəm olacaq. Amma hər iş ona doğru gedir. Uşaq deyir ki, bunu əli yığıb başına o təlxəyləri. Bir təlxəyi də indi istəyir. İdman naziri qoysun. Fonçiki. Fonçiki idman naziri qoymaq istəyir. O liderin... Liderdən gətirdin, al Xəzər TV-nin böyüyü. Murad Dadaşov. Aha, bəhs, hansı ki, neft sənin deyir, ey xalq. O da qəşən xalqa sataşıb. Aşılayıb necə lazımdır, sənin deyir, biz. Neft İlham Əliyevində, hə. Bugün sabah İlham Əliyev indi kupça da alacaq. İndi kupça düzəldirlər. Azərbaycan dövlət, dövlət yoxdur. Bunlar da torpaqdır. Torpağın kupçasını düzəldəcəklər. Putin imza etsa. Atasından bunun qalı, baxı bu torpaq. Bu torpağı bu kupçalamaq istəyir özünə. Görsən Şuşanı, ələli hiss etsə, Şuşanı mənim, ay kişi, valla səninlə, mən sənə daşı bak kişi deyiləm. İndi millət özü səninlə necə deyir, nə adlandırır, indi hər halda kişi xeylağırsan da. Nə deyim sənə, ha Rus oynayır sənlə, indi də oynadır. Ayın 12-si gör, səni necə oynatdı may ayında, o sərhəddə. Ha, uşaq var burada. Sənə lazımdır bu, bütün dünyanı qaldırmışsan əleyhüvətə. Hə? Sən nə Lukaşenkasan? Nə bun... Nə də o? Ben söyləyən ki... Sən... Maduro. Valla Maduro zat... Nə, sən balaca diktatırsan. Valla sən balaca diktatırsan. Səni oynadır... Səni... Nə deyim... Səni genə də çıxış yolun budur. Çıx, get. Erdoğanın. Erdoğan qardaş, sən də yaman... Sənə böyük hörmətimiz var, yaman başı qatırsan etə Fələstinə. Fələstin deyə gəl gör Qarabağda nə qədər Fələstin etə bizə qarşı vırışdı. Nə olub? Müslüman, müsəlman, mənim özümün kötü. 75% mən də türkəm. Amma türkü sevməyənə mən xeyr ol etə qucaq açmalıyam. Türkiyəndə belə fikirləşin də, türk qardaşlarımızı. Erdoğan qardaş, sən dəfələrlə deysən gəlirəm, gəlirəm, başa düşürəm. Buradan da gərək sənə bu dəvət eləsinlər də. İndi bu yoxdur da. Qanacaq yoxdur da, qanacaq olsa, yaşda sən böyüksən, biz sənə dəvət, dəvət deməliyik. Ancaq, beləcə gözləyərik, biz bundan oyanı da gözləmərik, biz döyüşlərdən qabaq dağıdırdıq özümüzü. Türkiyə, Türkiyə. Çünki bizim ayrı çıxış yolumuz yoxdur. Burada üç baza yaranmalıdır, bazanın biri mütləq Qarabağda, biri Naxçıvanda, o Naxçıvanı ki bizdən ayırmaq istəyirlər genə. Biri Lənkəranda, biri Bakıda, daha şey dörd dənə baza bizə mütləq lazımdır. Ən azı indi bu saat 3 baza. Erdoğan qardaş, uzun ömür sizə, ancaq çalışın, bunu götürün, aparın. Xilas edin türk dünyasını. Türk dünyası təkcə Türkiyədən ibarət deyil, özünüz məndən yaxşı bilirsiniz. İndi gözləyirik də, görək bu dəfə Çin olsun, bu dəfə gəlib çıxasınız. Yanvarda gözlədik, yanvarda yox, fevralda yox, mart, martda yox, apreldə yox, mayda Şuşanın
Şuşa'da karı bilmir, ana karı bilmir, karı bilmir. Ana Erdoğan gelmedi, ne oldu te? Erdoğan'a hiç davet eleyen var, şimdi burada da sözler de bırakılıyor. Aşı yok, Erdoğan özü gelmek istemiyor. Aşı sen davet elemişsin. Aynen protokol kaydasına uygun olarak, dur. Ana bestünler ha. Uşak yok diye burada. Şükür Allah'a benim 60 yaşım var. Başımı ağartmışam, asustan çoktan. Siyasetle biraz meşgul olmuşam. Size de bu bayramdan pay düşür. Düşmesin Erdoğanlar. Kardeşim, o boyda Şuşa galebesinden, ne Şuşa ya, 44 günlük galebeden öte Türkiye halkına düşen galebeni burada gizletmeyi istiyorlar. Gah bayrağını yığıştırırlar, gah Türk'ün adını çekme, vay Rus'un acığı geldi, vay Rus, bu Rus başlar, Fars başlar da yığdı bizi boğazan. Sağ olun, öpürem amuzun. Sak kalsam Türkiye'ye gelip çıkacağım. Vallahi bu bayram günü ben çok üzüldüm. Aziz dostumuz, Akide yoldaşımız Gülnara Bayramova. Biz bir partiyadan değiliz. Bu bir Akide yoldaşıyız. Bu aziz bayram günü siz iştirak edemediniz. Başa düştük. 21 mitinginde sizi ne hala saldılar. Sıralarınızı götürdünüz. Yastığın yüngül olsun. Demirem o biri bayrama. Ne o biri bayrama? Hele işler var. Ama diyende ki hattan artık öldürürsen özümü de. Diyen de hamımız o çiretle gerek iştirak edeydi. Hattan artık özü oda suya vurursan da ilgiler. Şimdi ne güne düşüp. Hele o biri kız o hicablı bizim bacımız Metanet Turan. Onu da siz çekmişsiniz de desen. Ne gündedir bol kız. Valla ben hacaletten öldüm. Azerbaycan'da da böyle şey olardı. Kol kıç, kadın heylağına. Böyle başla işliğinde. Bütün hariç bakır bize. Gene de bayramımız mübarek. Bayram sizin de bizim hamımızın. İçimizdeki hainlerin de bayramıdır. Arılanlar. Adım Ali Azerli. Adım Ali Azerli. Disident 74'ün disidenti. 13 yaşından sonra Ali Azerli. Diplomatya okudum. Sizin prezidentiniz var da diyesem. Onunla okumuşam 3 ay. Benim yoktu prezidentim. Çünkü ben onu seçmemişim. Ben böyle Ali Azerli'yim. Migimo'da okumuşam. Moskva Devlet Diplomatya Üniversitesi'nde. Yani bu İlham Aliyev'le 3 ay okumuşam. Ben intern talebesi olmuşam. O yüzden gündüz talebesi. Moskva'da 1983 yıl 5 dekabrda çıkış eledim. Büyük kardeşimle hapsolundum. Bahtiyar'la ise beni bağlayan o diye 89'da 3. defa Kırıtı'ya mənə yol asıldım. Novosibirskinin həbsxanasından onu Ubinka'ya çağırmışlar. Sisayüzlü bunların sıxıdnyakları vardı. Ubinka 10. zonada deyəsən Novosibirsk'a. Tubiklərin, tub zonu deyilir. Novosibirsk türməsində bu mənimlə görüşdü. 300 manat mənə pul zatarka, zatarili pulları deyil. Baul deyil. Necə lazımdır mənə İrkutskın həbsxanasına yox. Kutskı'nın Tulum kritisine yola saldım. Ben üçüncü kritim. 8 yıldan ben 5 tane kriti gördüm. 147 karser, 10 zona, 4 psikiyatrist ekspertize. Bunun esas bir işi. Geldim ziyaret edeyim, sonra gelirim indi bu önderimiz Mehmet Emre. Bu hapishanalarda oturarak ben inanmazdım ki bu derecede sabahlı insan. Bu Azerbaycan'ın takılını getirip. Cavanşir'le birlikte. Ben size işte 93. yılda Heydar Aliyev'e takıl vermedim. Dağıstan'dan da takıl keçe bilmedi, Çeçenistan'dan da. Şamil Basayev, Pramoy paslat eliyirdi ayrı çünkü. Ama bu kişi zeng elədi mi, yine. Cavanşir'le. Bir tane de seslerle bunların takıldı. Ya, bütün milleti için takıldı. Bu boyda kendini asfaltında çeken. Sonra ne meselelerdi, kimler ne kızıştırdı Heydar'la bunun arasını. Ki bu tabu olmur sana, sonra bura. Bir iğneyle yok elədiler bütün neyse. Bak gelir, tarih yerini alar. Ben istemiyorum ben çok şeyle inceliklere gidik. Ama bu hemen kişi, kimlere dair. Şahsen bana 15 dakika benim onunla rüsiyetim olup, şahsen Mehmet'e kömeği olup. Ben siyasi mehmet olmuşum. Şüstür. Daha ne diyeyim, sağlık olar işte. Halk özü bunun kıymetini. Nece lan? İndi de öyle yüreğlerde. Bak o, Bahtiyar Kerimov, bak o şahsen.